dəyər namazov səhifə 164-ə kommentarlı kimsə istəmişdi səhifə 164-dür. Onu yazıram. Bərabərsizliklərin toplanması və vurulması mövzusu. 1-ci misal. 1-ci misalda nə deyir? Bərabərsizlikləri hədd-bəhəd toplayn deyir. 7 > -3-dən və 8 > 6-dan. Bildiyimiz kimi toplayanda nə olurdu? Əgər işarələr eynidirsə, onda bunları hədbə-hədbə toplaya bilərdik. Hədbə toplayanda 8 üstünə 7 gəlir, nə eləyir? 15 > -3 üstünə 6 gəlir, nə eləyir? Müsbət 3. Bax belə. 2-ci -3.6 < -1.2 və -1.8 < -0.1. Bunları toplayanda, toplayanda. Yenə, işarələr eynidirsə baxırıq. Onda topla. Əgər biri böyük, biri kiçik olsaydı, işarələri onda toplama olmazdı. Amma belə indi toplaya bilərik eyni də işarələrlə. -1.2 ilə -0.1-i toplayaq. Nə eləyir? e 3.1 1.3 -1.3 kiçikdir. Buranı toplayaq. -3.6 ilə -1.8. 6 üstünə 8 gəldiyində 14, 1 yadda 3, 14 o da 1 yadda 5. 5.4 mənfi. Çünki mənfiləri toplayanda iki mənfinin qarşısına mənfi yazırıq. Bax belə. 2-ci. Bərabərlər həd bəd vurum. Yenə 9 > 5 və 6 > 2. Hədd və hədd vuranda nə edirik? 9u 6-ya vururuq, 54. Əgər işarələr eynidirsə, > 5i 2-yə vururuq, 10. Məsələn, bu 1-ci, 2-ci. 8 < 11 * 1/4 < 1/2. 8i 1/4-ə vuranda nə eləyir? Zək, baxın, 8i vuranda 1/4 nə eləyir? 2-yə gedir, düzdür? 4-ü deməli 4.8 2-yə ixtisar gedir. Brawler 2 11-i 2-yə vuranda nə eləyir? Yenə eyni qayda ilə, yəni 11-i 2-yə bölmək deməkdir də, 2-də 1-ə vurmaq. O da eləyir 5 tam 2-də 5.5. 5 tam 0.5 və kiçik < işarəsini də yazırıq yanında. 3-cü misala baxaq. 3-cü misal deyir ki, 2 < a < 3 və 5 < b < 6 olduğunu bilərək ifadəni qiymətləndirin. 1-ci a + b ifadəsini qiymətləndirməyimizi istəyir, düzdür? Neyni bir tərəf-tərəfə toplamalıyıq ki, a + b-ni tapaq. Deməli 2 < a < 3 və 5 < b < 6 ifadələrini toplayırıq. Ortada a 2-ninlə 5 gəldə nə eləyir? 7 eləyir, kiçikdir. A-nın üstünə B gələndə A+B eləyir, kiçikdir. 3-ün üstünə 6 gələndə 9 eləyir. A+B 7-9 aralığında yerləşir. 2-ci variant 2. A-B-ni qiymətləndirin. A-B-ni necə qiymətləndirərik? çıxmaq olmaz tərəf-tərəfə. Mənfi b yaradıb ayına mənfi b-ni bax. a - b-yə bərabərdir. a + gəl mənfi b düzdür. Belə də yaza bilərik. Deməli mənfi b-ni tapıb ayına mənfi b-ni toplamalıyıq. Tərəf-tərəfə çıxmaq anlayışı yoxdur yəni bu bərabərsizliklərdə. Birinci mənfi b-ni tapaq. Bu verilib b-nin özü. Mənfi b-ni tapanda nə edirik? Hər tərəfi mənfiyə vururuq. 5-i mənfiyə vuranda -5 mənfi b-ni vuranda -b, 6-nı vuranda -6. Hər tərəfi -1-i vurduq. İşarələr dəyişdi. Çünki hər tərəfi mənfiyə vurduq axı. Bunu da necə yazmaq olar? Məhvi -6 < -b < -5 formasında yazmaq olar və aynan topluyanda 2 < a < 3. İşarələrimiz baxın eyni oldu. İndi toplayırıq bunları. Məfi -6 ilə -2 müsbət 2 eləyir -4 < -b ilə a-nı toplayanda nə eləyir? a - b eləyir də. a - b < -5 ilə 3-ü toplayanda -2. Deməli baxın aralıq oldu məfi -4 - 2 aralığı. İndi a b. 3-cü a b-ni tapaq. a b bərabərdir sual. A verilmişdir bizə nə? E, a verilmişdir. 2 < a < 3. B də verilmişdir 5-dən 6 aralığı. B < 6. Bunları bir-birinə vuranda, AB-yə vuranda. 2-ni 5-ə vuranda 10, < AB, a-nı b-yə vuranda < 6-nı 3-ə vuranda 18. Deməli AB 10-18 aralığında yerləşdik. 4-cü a bölünmüş b = sual. Düzdür? Yenə ı, çıxma anlayışı olmadığı kimi bölmə anlayışı da yoxdur. Toplama və də vurma var. Bölmədə nəyin edirik? A bölünmüş B-nədir? A vurulsun 1/B kimi yaza bilərik, düzdür? A-nı vururuq 1/B-yə. Bir Deməli birinci 1/B-ni bir tapmalıyıq. B verilmişdi bizə 5-6 aralığı. Onda 1/B nə olar? 1/B. 1/5 bura olur, 1/6 bura. Tərs nəsinə yazanda və işarələr dəyişirdi. Deməli 1/6 < 1/b < 1/5. Düzdür? << Belə. A da nədir? 2 < a < 3. Bunları bir-birinə vuranda 1/6-nı 2-yə vuranda nə eləyir? 6-da 2-ni eləyir 1/3. < a-nı 1/b-yə vuranda a bölmüş b eləyir. < 3-ü də 1/5-ə vuranda eləyir 3/5. Bu qədər. 4-cü misala baxaq a > 3, b > 4 olduqda deyir aşağıdakılara isbat edim. 1. 2a^5b > 26 olduğunu isbat edək. 1. 2a-nı tapaq. Hər tərəfini 2-yə vururuq, düzdür? Bərabərsizliyin. 2a > bunu da 2-yə vuranda, 3-ü 2-yə vuranda 6. 5b-ni tapaq. Bu bərabərsizliyin hər tərəfini 5-ə vururuq. 5-i b-yə vuranda 5b böyükdür. 4-ə 5-ə vuran da 20, düzdür? İndi 2a + 5b-ni tapaq. 2a + 5b, yəni bunları tərəf-tərəfə toplayırıq. 2a + 5b > 6 * 4 = 20 gəldə elə 26. Baxın, isbat olundu ki, 2a + 5b > 26 aldıq. İkinci. a³ + b³. a³ + b³ böyükdür 91, düzdür? A ilə B verilib, A kubu. Hər tərəfi kuba yüksəldəyik. Hər tərəfi kuba yüksəldəyik. A-nın kubu A-nı kuba yüksəldəndə böyükdür 3-ün kubundan. 3-ün kubu da nədir? 27-dir. B-nin kubu da böyükdür 4-ün kubundan. 4-ün kubu nədir? ə 2964 64-ü. İndi a³ + b³-ü tapaq. Yəni tərəf-tərəfə toplayaq. Onda a³ + b³ böyük olur 27 + 64-dən. O da edir 91. Baxın, isbat olundu. 3-cü AB + 3 > 15-dən. Gəlin belə eləyək. 3-ü keçirək bu tərəfə. Olsun -3, düzdür? AB > 15-3 = 12. İndi isbat eləyək ki, AB > 12-dən. A'mız nədir? A, A verilib, B verilib. Tərəf-tərəfə vuraq. A-nı B-yə vuranda AB > 3-ü də 4-ə vuranda 12. Baxın, AB > 12 isbat olundu. 4-cü. A+B-nin nəyi? kvadratı > 49-dan. 1-ci A+B-ni tapaq. A+B nəyə bərabərdir? a+b > tərəf-tərəfə 3/4-dən, yəni 7-dən. İndi kvadratını hər tərəfi kvadratə yüksəldək. a+b-nin kvadratı > 7-nin kvadratı, kvadratından. O da deyilir 49. İsbat olundu. 5-ci. a-nın kvadratı + b-nin kvadratı böyükdür 25-dən. A-nın kvadratı nəyə bərabərdir? A kvadratı böyükdür 3, hər tərəfi kvadrat öksəndəyik. A kvadratı böyükdür 9-un kvadratından, 3-ün kvadratından, o da eləyir 9. B kvadratı da böyükdür 4-ün kvadratı, o da eləyir nə? 16. İndi tərəf-tərəfə bunları toplasaq, onda A kvadratı + B kvadrat böyükdür 16 + 9, o da eləyir nə? 25. Baxın, isbat olundu burada. Və nəhayət 6-ncısı, 6-ncısı a+b-nin kubu böyükdür 343-dən. a+b nədir? a+b böyükdür. Tərəf-tərəfə toplasaq 3 ilə 4 gələndə 7-dən, düzdür? Bunu da hər tərəfini kuba yüksəltcək. 3-ün kubu, 7-nin kubu. a+b-nin kubu böyük olacaq 7-nin kubu deyilib 343. Yenə bu da isbat olundu. 5-ci misal 5-ci misalda 1.7 < √3 < 1.8 və 2.2 < √5 < 2.3 olmasına istifadə edərək ədədləri qiymətləndirin. 1-ci √3 + √5-in qiymətini istəyir. Nəyin edirik? Tərəf-tərəfə sosialaşarız. Tərəf-tərəfə topluyuruq. Yazaq alt-alta. 1.7 kökdə 3 1.8 2.2 < kökdə 5 < 2.3. Bunları tərəf-tərəfə toplasaq 1.7 deməli 700 nəticə gələndə 9 3 3.9 < kök altında üstə kök altında 5 < 3.800 nəticə gələndə 11 1 3 4 4.1 3.9 4.1 aralığında yerləşir. Baxın, bu ifadə qiymətləndirdik. 2-ci kök altında 5 - kök altında 3. Deməli, bu da nə deməkdir? Kök altında 5 +- kökdə 3 deməkdir. Düzdür bu? Yəni kökdə 5-nə mənfi kökdə 3-ü toplayıblar. Deməli, birinci mənfi kökdə 3-ü tapırıq. Hər tərəfi -1-ə vururuq. -1.7

Bunları tərəf-tərəfə toplasaq, tərəf-tərəfə toplasaq bunları. 2.2 ilə -1.8 deməli 2.2 e ilə -1.8. Deməli eləyir 4. 0.04 < √5 - √4 < bu da elədir 6.060.4 0.6 0.4 0.6 aralığında yerləşdi. 6-cı misala baxaq. a < 4 və b > 7 olduqda isbat edin ki, 1-ci isbat edin ki, a 7, kiçikdir, + 7 < b + 4-dən. Mən burada nə edirəm? əsində bu ilk baxışdan görünür ki Demə nəyinə gəldinə? Bəni keçəb bu tərəfə. A - B düzdür, keçdi bu tərəfə mənfi oldu, kiçikdir. 4 bu 7-yə keçsin bu tərəfə mənfi 7. A - B kiçikdir 4-dən 7-yə çıxanda nə eləyir? -3. Düzdür? A - B kiçikdir -3 aldıq. İndi bizə də şərt verib ki A a-ciçik 4 b+7 a-dan b-ni çıxaq görə -3 alınır a-nın b-ni tapaq görə alınır əgər bu ifadə alınırsa deməli nədir isbat olunur 1-ci mənfi b-ni tapaq. Yenə deyirəm a-b nə idi? a+mənfi b idi. Mənfi b-ni tapaq. Mənfi b işarə dəyişir. Kiçikdir -7-dən. Hər tərəfi -1-ə vurdum, işarəmiz də dəyişdi. a da verilib ki, a < 4-dən. Bunları tərəf-tərəfə toplasaq, a-b 4-lə də -7-ni eləyir -3 < -3. Baxın, bu ifadə alındı və isbat olundu. 2-ci

böyükdür a - 4-dən. Yenə b - a > -4. Bu yeddə keçsəm tərəfə müsbət 7 olsun. b - a > -4-dən 7-yə 2 müsbət 3. Biz a - b-ni tapmışdıq. Bunu hər tərəfini mənfiyə vursaq a - b olar. Kiçikdir işarə dəyişər -3-dən. Yenə baxın bu ifadəni aldıqsa deməli doğrudur. Və və nəhayət 4-cü 3b böyükdür 3a plus nədən 9-dan. Hər tərəfi birinci 3-ə bölərəm. b buranı böləndə 3b-ni 3-ə böləndə b qalır. Burada 3-ə böləndə a qalır. Burada da 3-ə böləndə plus 3 qalır. İndi b minus a > 3-dən. Düzdür? a keçdi bu tərəfə mənfi oldu. Hər tərəfi mənfiyə vuraq. a minus b olar. Kiçikdir işarə dəyişdi -3. Belə bax bu ifadəni aldıq, isbat olundu. 7-ci misala keçəcəyik. A > 4-dən, B > 3-dən, C > 2 olduqda isbat eləyin ki, birinci A + B + C > 9-dan. Tərəf-tərəfə toplayaq. A + B + C 4 + 3 + 2-dən böyüdür. 4 üstə gəl, 3 gələndə nə eləyir? 7 * 7 üstünə 9. Hop, düzdür. Tərəf-tərəfə toplasaq isbat olunar. İkinci ABC + 4AC > 56-dan baxaq. Buların üçünü tərəf-tərəfə vuraq. ABC nəyə bərabər olar? ABC > 4-ü 3-ə vuranda 12, 12-ni neçəyə vuranda 24-dən. 4AC nəyə bərabərdir? AC-ni tapaq birinci. 1-ci AC-ni tapaq. A-nı C-yə vuraq, böyükdür. A-nı C-yə 4-ü də 2-yə vuranda nə eləyir? 8. Hər tərəfə də 4-ə vursaq, 4AC, 4-ü də 8-ə vuranda 32. 4AC-ni aldıq. İndi ABC-nə 4AC-ni toplayaq bunları tərəf-tərəfə. Tərəf-tərəfə toplasaq, ABC + 4AC > 24 + 32-dən. 24-ün dördsinə gəl 32, 24 32 gələndə eləyir 56-dan verilən ifadəni aldıq, isbat olundu. 3-cüyə baxaq. 3-cüdə nə deyir? ABC > 24-dən. Bəli, tərəf-tərəfə vursaq A-nı B-ni C-yə. Burada da 4-ü 3-ə vursan 12, 12-ni necə vursan 24. Düzdür, tərəf-tərəfə vursaq 24 alınır. Sonra B / AC / AB-nin kvadratı C > 83-dən. B verilib bizə, AC-ni tapaq. AC Aynan, a ilə c-ni vuruq bilirik. a-nı c-yə vuranda ac > 4-ü də 2-yə vuranda eləyir 8. İndi ab kvadratı c-ni tapaq. 1-ci b kvadratını tapaq. b kvadratı > 3-ün kvadratı 9-dan. Hər tərəfi kvadratə yüksəltdik. ac-ni də bilirik. abc düzdür. ac də 8-dir. ab kvadratı c nə olur? AB kvadratı C bir-birinə vuranda 8i 9a vuranda böyükdür 72 olur. Düzdür? Və AB kvadratı C ilə B-ni birdə AC-ni toplayaq. B-ni b > 3-dən ac-ni almışdıq. ac də > 8-dən. Bunları tərəf-tərəfə toplasaq b/ac/ab kvadratı c > 72-nin üstünə 3 gələndə ya da 8-in üstünə 3 gəlir. 11, 72-nin üstünə 11 gələndə eləyir 83. Bax aldıq verilən ifadəni 5-ci 3AB 3AB + 2ABC > 84-dən. 1-ci AB-ni tapaq. AB-ni tapmaq üçün A-nı B-yə vururuq. AB > 4-ü də 3-ə vururuq, 12. AB-ni tapdıq. İndi 3AB-ni tapaq. Hər tərəfə 3-ə vuraq. 3AB 12-ni 4-ə vuranda 36 eləyir. Da yenidən yazmıram. 12 də 3-ə vuranda 36 eləyir. Sonra ABC nəyə bərabərdir? ABC tərəf-tərəfə vursaq 4-ü 3-ə vuranda 12, 12-ni 2-yə vuranda 24. Büyüktür də 24-dən. 2ABC hər tərəfi 2-yə vuraq. 2ABC 24-ü də 2-yə vuranda 48 eləyir. Bax bura da oldu 48. 2ABC-nin 3AB-ni toplayaq. Üstə gəl 3AB > 36-dan. Toplasaq 2ABC üstəgən 3ab > 6 üstünə 8 gəli 141 yətdə 284. Baxın, aldıq bu ifadəni. Bu da 5-ci və 6-cı da var. a kvadrat üstəgən b kvadrat üstəgən c kvadrat > 29. Ağımız nə almışıq? A böyükdür 4 verililib, düzdür? A kvadrat nə olar? Hər tərəfi kvadratə yüksəltdik. 4-ün kvadratı 16, düzdür? B kvadratı, B verilib bizənə p > 3 verilib. kvadratı nə olar? Hər tərəfi ko 3-ün kvadratı da 9 olar. p² > 9-dan. c > 2 verilib. Hər tərəfi kvadratı yüksəldik. c-nin kvadratı 2-nin də kvadratı eləyir 4. İndi bunları toplasaq tərəf-tərəfə a² + b² + c² > 16 üstünə 9 gəlir, 25, 25-in üstünə 4 gəlir, 29-dan baxın ifadə alındı belə. Bu hansı misal idi? 7-ci misal. Keçək 8-ci misala. Bərabər yan üçbucaqın A oturacağının B yan tərəfi bərabərləri ödəyir. Bu üçbucağın perimetridə qiymətləndirin. A oturacağı oturacaq A-dır, yan tərəflər də B-dir. Bu üçbucağın perimetri nəyə bərabərdir? A + 2B-yə, düzdür? Və verilib ki, A-mız 12-14 aralığındadır. 14 aralığında. B-miz də 21 23 aralığındadır. Düzdür? Onda a + 2b-ni tapmalıyıq. Birinci 2b-ni tapaq. Hər tərəfi 2-yə vursaq, 21-i 2-yə vuranda 42 <= 2b < 2-yə vuranda 46. Düzdür? 2b-ni tapdıq ki, bu aralıqdadır. Bəs a + 2b hansı aralıqdadır? ə a mız da hansı aralıqdadır? 12 < a <= 14. Bax, bunları tərəf-tərəfə bu ilə bunu toplasaq, a + 2b, yəni perimetridir də bu. Hansı aralıqda olar? 12-ni üstə 42 gələndə 54, bu da eləyir 11-i yata 60. 54-60 aralığında perimetr 54-60 aralığında yerləşir. Və nəhayət 9-cu düzbucaqlının AB tərəfləri. Məsələn, bu düzbucaqlıda AB tərəfləri verilib. A yerləşir 3.6 <= A <= 3.7 və 4.3 <= B <= 4.4. Düzbucaqlının perimetrini və sahəsini hesablayın deyir. Perimetri nəyə bərabərdir? 2 vurulsun a + b-yə bərabərdir, düzdür? Düsturdan bilirik. Deməli a + b-ni tapıb 2-yə vurmalıyıq. a + b nəyə bərabərdir? Tərəf-tərəfə toplayaq bunları. 6.397 <= a + b-gələndə <= bu da eləyir. 11 1 yaddan 8. 8.1 a + b. Və hər tərəfi 2-yə vursaq 0.2 * 0.2 * 0.2 vursaq 9 * 2 vuranda 18 1 yata 14 15 15.8 <= 2 a + b <= 2 bu da 16 16.2 2a + b də nədir? Perimetrdir. Deməli perimetri 15.8 16.2 aralığında yerləşir və ikinci sahəsini qiymətləndirin. Sahəti nəyə bərabərdir? Düzbucaqlının eni vur uzunluğu ab-yə bərabərdir, düzdür? Onda ab-ni tərəf-tərəfə vurub tapmalıyıq.

Və bax sahəmiz bu aralıqda yerləşir, perimetrimiz də bu aralıqda yerləşir. Bax belə. Və 10-cu misal da var burada. 10-cu misal. Fərz edək ki, alfa, bet, beta üçbucağın bucaqlarıdır. Verilib, məsələn, bura alfadır, bura betdadır, düzdür? Alfamız deyir 63 dərəcə, alfa 64 dərəcə aralığında yerləşir. Betamız da 87-88 aralığında yəni aşir. Üçbucağın üçüncü bucağını deyir qiymətləndirin. Üçüncü bucaq nədir? Üçbucağın məsəl üçün bu qamma olsun. Bu da qamma bucağı, düzdür? Üçbucağın bucaqlarının cəmi nəyə bərabərdir? 180-ə -nə. alfa + beta + qamma = 180 dərəcəyə. Burdan qammanı tapaq, yəni üçüncü bucağı. Qamma nə bərabərdir? 180 dərəcə - alfa + beta-nın cəmi. Alfa + beta bax belə. Düzdür? Deməli, biz qammanı qiymətləndirmək üçün alfa + beta-nı tapmalıyıq. Tapaq alfa + beta-nı. Gelin burda yerləşdirə bilərim. Alfa + beta nəyə bərabərdir? Hər tərəf-tərəfə toplayaq. 7 üstünə 3 gəlirik. 11 yadda, 15 150 dərəcə. Kiçiktdir bərabər alfa + beta < bərabər 64-nə 88 gəl 8 üstünə 4 gəlirik. 12 1 yadda, 6 üstünə 8 gəlirik. 14 1 də yadda 15 150 150 aralığında, düzdür? Gamma da 180 - alfa + beta-dadır da. Deməli, indi mənfi alfa + beta-nı tapaq, sonra hər tərəfə toplayaq. Ya da belə eləyək. Bir dəqiqə. Hə, elə eləyək. Indi mənfi alfa + beta-nı tapaq, sonra hər tərəfə 180 əlavə eləyək. -150 dərəcə < -alfa + beta ><= yox, <= yox, >= olur artıq, çünki hər tərəfi mənfiyə vurmuşuq. >= -152 mən görürəm birdirsən. Bunu bax belə də yazmaq olar. -152 < -α + β < -150. Hər tərəfdən 180 əlavə eləsək, bura da 180, bura da 180 və bura da 180 əlavə eləsək, burada yazım 180. 180-dən çıxanda demə müsbət 180-dən mənfi ə, 152. Hmm. 28 28 kiçikti bərabərdir 180 - alfa + beta nədir? gamma da yazaq elə gamma üçüncü bucaq kiçikdir bərabərdir 180-dən də 150 çıxanda 30. Deməli 28 30 dərəcə aralığında yerləşir. 10-cu misalın cavabı